Salam, hər vaxtınız xeyirli olsun. Hafız Yaqubun kitabından ədəd məsələləri bölməsi üzrə növbəti mövzu deyəndə, yəni ki, növbəti çalışmaların izahına keçirik. Çalışma 195 görək nə yazır? Yazır, bağdan 3 gün ərzində 1680 kiloqram alma dərdilər. Hər sonrakı gün əvvəlkindən 40 kiloqram çox alma dərdilər. İkinci gün neçə kiloqram alma dərdilər? Yəni bu çalışmanı həll etmək üçün bizdən neçə günü soruşur? İkinci günü soruşur. Bir neçə üsulla həll edə bilərik. Deyək ki, bu olsun birinci gün, bu olsun ikinci gün, bu da olsun üçüncü gün. İkinci günü soruşursa, bilmirik ikinci gün nə qədər? Deyək ki, x. O zaman 40-40 fərq vardı aralarında. Yəni birinci gün nə olacaq? İkinci gündən 40 kiloqram az dərəcəklər. Bu olacaq x çıxılsın, 40 olacaq. Üçüncü gündə ikinci gündən 40 kiloqram çox dərəcəklər. Bu da olacaq x üstə gəl 40 olacaq. Və biz neynəsə x plus 40 ilə x minus 40 bunlar yəni toplanda onsuz ixtisar gedəcək. Biri 40 gəldik, 40 çıxdıq heç nə. Elə bil ki bunlar ixtisar getdi, yerdə qaldı 3x. Deməli 3 dənə x 3x bərabər olacaq neçəyə? 1680-ə. Buradan da tapırıq ki, x bərabərdir 16 5 dəfə, 18 6 dəfə, bu da 1500, 560. 560, yəni ikinci gün tapdıq ki, nə qədərdir? X götürmüşdü, bu da elədir 560. Yaxşı, başqa nə var, necə taparıq? Biz ədəd ardıcıllığı, daha sonra ədədi orta mövzularında bu haqda danışmışıq. Demişik ki, eyni artan sırayla davam edən ardıcıllıqda, ədədlərin ortasında duran ədəd, yəni ki, artan və azalan sırayla ədədləri düzülüksə, ortada duran ədəd bu ədədlərin ədədi ortasıdır. Eyni ardıdır, yəni ki, eyni artan sırayla gedir. Məsələn ki, 40-40 artır, 2-2 artır, 3-3 artır, 5-5 artır. Yəni ki, bunlar, bu ədədləri artan sırayla düzsək, ortada hansı ədəd durursa, bu ədəd onların ədədi ortası. Ədədi ortanı da tapdıq mı? Bildik ki, ədədi orta məsələn ki, 5-dir. Neçədən ədəddir? 5 dənə ədəddir. Ədədi ortalarda 5-dirsə, bunların cəmi nə olacaq? 5-i vurarıq 5-ə, eləyəcək neçə? 25. Və yaxud da biz bunların cəmin biliriksə, 25-dir. Ədədi orta məsələn ki, 5 dənə ədəddir. 5 ədədi ortası 5-dir. Cəmi də 25. O zaman nə edərik? Neçə dənə ədəd nə olub? Deməli, nə edərik? 5 dənə ədəddir. Ədədi ortası da 5-dir. Cəmi də 25-dir. Yəni bunun nə oldu? Hamısını dedim də mən. Deməli, deyək ki, ədədi ortasını bilirik, bunların sayını bilmirik. O zaman 25-i bölərik ədədi ortasına. Və yaxud da sayını bilirik, ədədi ortasını tapmaq üçün nə edərik? O zaman, deyək ki, 5 nəfərdir, ədədi ortası bilmirik, x-dir və bunların cəmi 25-dirsə, o zaman ədədi ortanı tapmaq üçün 25-i bölərik 5-ə, taparıq ki, ədədi orta nədir, ortada duran ədəd hansıdır. Yəni, bu şəkildə tapmış olar. Burada da biz nəyi bilirik? Bilirik ki, 3 dənə ədəd var. 3 dənə ədəd, yəni 3 gün dəriblər, 3 dənə ədəddir. 3 ədədin cəmi də neçədir? 1680-dir. Və ortada duran ədəd lazımdır bizə. Heç ortada duran ədəd lazım olmasa belə, ortada duran ədədi tapsaq, artıq ona görə digərlərini tapa bilərik də. O zaman nə edirik? Elə birbaşa heç bir tənlik zad lazım deyil. Cəmi 1680-i bölərik bu ədədlərin sayına 3-ə. Taparıq ortada duran, yəni ki, ədədi orta nədir? Bu da eləyəcək 560. Yəni, bu şəkildə də tapa bilərik. Eynidir və yaxud da, yəni bir yolunda deyək. Deyək ki, elə artan sıranı deyək. Kiçik ədədi x götürdüyü sonra olacaq. Hər gün 40-40 kiloqram çox dərdə. Olacaq x plus 40, sonra olacaq x plus 80 və bunların cəmi nəyə bərabərdir? 1680-ə bərabərdir. Bu tənlikdə həll eləsək, cavabımız yenə də nə olacaq? 560 olacaq və cavab da hansı variantda verilib? Y variantında verilmişdir. Keçirik növbəti çalışmaya. Növbət çalışma 196. 196-da nə yazır? Yazır 1 fəhlə 6 saatı 70 2 detal, o biri isə 5 saata 60 detal hazırladı. 2 fəhlə 1 saata neçə detal hazırladı? 2 fəhlə 1 saata, yəni birlikdə nə qədər hazırlayıblar, onu deyir 1 saata. Biz əvvəlcə hər fəhlənin 1 saata hazırladığı detalları sapırıq ki, ümumiyyətlə, desəkdik ki, məsələn, 2 fəhlə 3 saata nə qədər detal hazırlayıb, yəni burada 1 olmasaydı, 3 də olsaydı, biz əvvəlcə hər fəhlənin 1 saata hazırladığı detalları tapardıq. Məsələn ki, 6 saata 1-lik 72-dir. 72 detalı 6 dənə saata hazırlayıbsə, hər saata nə qədər çatır? Bölərik 6-ya, bu da bərabər deyəcək 12. Tapdıq ki, nədir? Birinci fəhlədə ki, 1 saatda 12. İkinci fəhlədə 5 saata 60. 60 detalı 5 saatin içində hazırlayıbsə, hər saata nə qədər çatır? Bu da eləyəcək 12.
Tapdıqca hər bir fəalə 1 saata 12. İkisi bir işdə 1 saata nə qədərdir? 12 üstəgəl 12. Bu da bərabər deyəcək 24 və yaxud da 12 vurursun 2. Yenə də 24. Yəni bu şəkildə ilk öncə nə edirik? 1 saatda hazırlanan, görülən işi tapırıq. Məsələn, burada bu cür də yaza bilərdi və yaxud da yaza bilərdi 72 bölünsün 6 kimi də göstərə bilərdi və yaxud da 60 bölünsün 5 kimi də. Bu kəsr işarəsi bölməni göstərir və hər bir natural ədədin gizli olaraq bir kəsr şəklində göstərir. Bir onun elə bir ki məxrəci, hər bir natural ədədin məxrəci 1-dir. Məsələn 5, 5-in məxrəci 1-dir. Yəni əgər kəsr şəklində bir natural ədədi kəsr şəklində salmaq istəyiriksə, onun məxrəcinə 1 yazırıq və bu artıq kəsr şəklinə düşmüş olur. Bunu da yaddan çıxartmayın. Keçirik növbəti çalışma cavabımız da bu arada 24 idi və B variantında verilib. Növbəti çalışma 197. 197-də nə yazır? Yazır 4 kiloqram armud və 3 kiloqram almanın birlikdə qiyməti 16 manatdır. 1 kiloqram armudun qiyməti 1 kiloqram almanın qiymətindən 50 qəpik bahadırsa 1 kiloqram alma neçə manatdır? Qəpikdən söz gedirsə biz nəyə bilərik? Ya onluq kəsrlə yazmalıyıq ya da qəpiyə çevirməliyik də. Elə ən rahatı yolu, daha sadə yolun qəpiyə çevirə bilərik. Deyək ki 16 manat, bilirik ki 16 manat nədir? Bərabərdir 1600 qəpik. Bunu çevirdik qəpiyə. Rahat şəkildə artıq tapa bilərik. Deyək ki, nədən söz gedir? Hansı meyvələrdir? Almadır, bir də armud. Almanın qiymətini bizdən soruşur. Deyir ki, 1 kiloqram alma neçə manatdır? 1 kiloqram alma deyək ki, x manatdır. Armud da 50 qəpik bahadırsa olacaq x plus 50. Və neçə kiloqram armud alıb? 4 kiloqram armud alıb. Qiymət məlumdursa, kiloqram məlumdursa, dəyəri tapmaq üçün nə edirik? Dəyər tapılması üçün miqdarı vururuq qiymətə, yəni ki x plus 50-yə taparıq bunun dəyərini. Bu oldu armudlara dəyər nədir? Həmin o, məsələn, nə almışdım, meyvədir nədirsə, verilən malın dəyərini tapmaq üçün, yəni ki, ümumi ona verilən pul, cəmi verilən puldur. Yəni ki, deyək ki, parçanın metrəsi 5 manatdır, 10 metr parça alırıqsa, bu 10 metr parçanın dəyəri ona verilən puldur. Yəni ki, nə qədər olacaq? 50 manat pul veririk, 5 metr, 5 manatdan nə qədər alırıq? 10 metr alırıqsa, nə qədər olacaq? 50 manat pul vermiş oluruq. Məsələn, bu cür götürürük. Digər tərəfdən də deyir ki, 3 kiloqramda alma alıb. Almanın da kiloqramı nədir? X manatdır. Bunu da dəyəri eləcək 3x. Və cəmi dəyər, yəni ümumi bu mallara, bu meyvələrə verilən pul 1600 qəpikdir. Bunu da yazırıq 1600. 4x-ə vuraraq yazacaq 4x. Üstəgəl 4-ü 50-yə vuraraq yazacaq 200. Üstəgəl 3x olduğu kimi qalır 1600. Bərabərdir 1600. X-lər toplanılır, hər ikisinin qarşısında plus işarəsidir. Eləcə 7x bərabərdir 1600-dən 2 çıxarır, 1400. 7x 1400-sə x-i də taparıq ki, 1 kiloqram almanın qiyməti nə qədərdir? 200 nə? Manatdır, xeyr, qəpik. Qəp, bu da bərabərdir 2 manat. Manat, 2 manat harada verilib? C variantında. Bu qədər. Keçən növbət çalışma 198. 198-dən nə yazır? 198-i yazır ki, bazara əvvəlcə 68 kisə, sonra isə bundan 34 kisə çox düyü gətirdilər. Bundan sonra bazarda 243 kisə düyü oldu. Əvvəlcə bazarda neçə kisə düyü vardı? Bilirik, ilk öncə 68 gətiriblər. Bunu qoyaq hələ qırağa. 68 qalsın burada. Sonra da neyin edilər? Bundan, yəni 68-dən 34 kisədə çox gətiriblər. Üstə gəl 34 görək nə qədər gətiriblər. Bərabərdir 102. Deməli, sonra da 102 gətiriblər. Ümumi 68 gətirmişsə, sonra da gətirdilər 102. Bərabərdir nə qədər elədi? 170 gətirdilər. 170 gətirdilər və nə qədər oldu? 243 oldu. İndi bizdən soruşur ki, yəni bu gətirməzdən əvvəl. Laf əvvəl. Nə qədər vardı mağazada? Gətirənləri çıxsaq, yəni ki, 170-i çıxsaq ümumi kisələrin sayından, yerdə qalacaq nə? Gətirilməzdən əvvəl nə qədər olduğunu tapar. Onda 243-dən çıxarıq 170-i, bərabər deyiləcək neçə? 73 kisə. Deməli, mağazada 73 kisə nə vardı? Düyü vardı ki, sonra da qalanı da gətirilər oldu 243. Davam edirik, növbəti çalışma 199. 199-a yəni ki, iki oğlan eyni qiymətə 20 metr lent aldı. Birinci oğlan aldığı lent üçün 120 manat, o biri isə 40 manat pul verdi.
Birinci oğlan ikincidən neçə manat artıq? Biz bilməli işte 1 metr lentin qiyməti nə qədərdir? Bilmirik ya. Bilsək ki 1 metr lentin qiyməti məsələn ki 5 manatdır. 120 manata nə qədər düşür? Onu tapar ki, falan metr alıb. Ona görə də ilk öncə nəyi tapırıq? 1 metr lentin qiyməti nə qədərdir? Və yaxud da 100 yox, bunu tapmaq üçün nə etməliyik? Bir də bunu deyək ki, axı 20 metr cəmi lentə alınıb 20 metr. Bu 20 metr lentə biri 120 manat pul verib, digəri də 40 manat. Ümumi nə qədər pul verilib? 120 üstəgəl 40 bərabərdir 160. Deməli 160 manat pul veriblər. Nə qədər? 20 metrə. 20 metrə 160 manat pul veribsə 1 metrin qiymətini tapmaq üçün nə edirik? 160-ı bölərik 20-yə. Bu da bərabərdir. Yəni tənasüb də qurub həll edə bilərik. Tənasübsüz. Hələ ki yəni bilirik ki 20 metrə gedib 20 metr lent almışıq 160 manat. Nə neçədən almışıq görəsən? Evdə düşünürük ki neçədən düşüb görəsən? Hə 160-ı bölü 20 a 8 manatdan düşüb. Deməli nə oldu? 8 manatdan düşmüş oldu. 1 metrin qiyməti midir ki 8 manat. Bundan sonra bilərik ki kim nə qədər alıb. 120 manat pul verib. Qardaş 8 manatdan neçə metr lent düşür? 120-ni bölürük 8-ə bərabərdir neçə edəcək? 15. Deməli 15 metr biri alıb, bir oğlan alıb. Digəri də nədir? 40 manatdan 8, 40 manat pul verib 1 metr də 8 manatdadır. Bu da 5 metr alır. Əlbəttə ki ikisi 20 metr eləyir. İndi bizə nə soruşur? Deyir, birinci oğlan ikincidən neçə metr artıq lent alıb? Birinci oğlan 15 metr alıb, ikinci oğlan da 5 metr. Nə qədər fərqini tapırıq da? 15-dən 5-i çıxarıq, bu da bərabər deyəcək 10 metr artıq alıb da. Variantlara baxırıq. Y variantda cavab verilmişdir. Keçirik növbəti çalışmalara. Tez-tez danışıram bir qədər üzr sayın. Bəlkə də əgər bu sizi narahat eləyəsə mütləq yazarsınız ki, biraz elə bir ki, təzyiqi azaldım. Keçirik növbəti çalışmalara. Növbəti çalışma 200, 200 dənə yazır. Yazır biri digərindən 5 dəfə böyük olan 2 ədədin cəmi 96-dır. Bu ədədlərdən böyüyü neçədir? Biri digərindən 5 dəfə böyükdür. Biri, bir də digəri. Digəri bilmirik neçədir. Digərini bilsək bilərik, obrusu da ondan 5 dəfə böyük olub. Deyək ki, digəri nədir? X-dir. Onda o biri də neçə olacaq? Biri də neçə olacaq? 5 dəfə böyük olacaq, olacaq 5x. Və bunların cəmi neçədir? 96-dır. 5x üstəgəl x bərabərdir. Böyüyü burada 5x-dir, kiçiyi də x-dir, bu məlumdur. 96 6x eləyəcək ki, bu da bərabərdir 96-dırsa, x də bərabərdir 16. Bu kiçikdir 16. Bizdən bunu istəmir. Kiçiyi 16-dır. Böyüyü də neçədir? 80 olacaq da. 16-nı 5-ə vururuq, 80. Variantlara baxırıq, D variantına cavab verilmişdir. Bu şəkildə tapdıq. Keçirik növbəti çalışmalara. Müxtəlif şəkillərdə tapa bilərik. Hətta neynirik? Tam hissə modeliyle tapa bilərik. Tam hissə modeliyle, məsələn, bir şagird 4. sinif şagirdi, tənli keçməyən bir şagird üçün izah etmək istəyiriksə, deyək ki, bu kiçik, bu da böyük ədəd. Kiçik ədəd 1-dir. Böyük ədəd, bundan nə dedik ki, 5, 5 dəfə böyükdür, yəni 5 mislidir. Bu da olacaq nə? Belə bir tam hissə modeli qururuq. 1, 2, 3, 4, 5. 5 yeri ayırdıq. 1, 2, 3, 4, 5 yeri ayırdıq. Və bunların cəmi nədir? 96-dır. Artıq 96-nı bütün hissələrə bölürük. 96-nı bütün hissələrə böldükcə 96, 6 dənə hissədir. 6-ya bölərik, bərabərdir 16. Burada taparıq ki, balaca 16-dır, böyük də burada 16, 16, 16, 16, 16. Neyləyərik? 3-ü hamısı birlikdə böyük ədəd olacaq 80. Bu şəkildə də neyləyirik? Tapa bilərik ki, amma buna ehtiyac yoxdur. Yoxdur, yəni biz üçün ehtiyac yoxdur, amma ki, bir ibtidai sinif şagirdi üçün izah ediriksə, əlbəttə ki, ehtiyac mütləq var. Keçək növbəti çalışma 201. 201-də görək nə yazır? Yazır ki, bidonda 60 litr süd var idi. Bundan hər dəfə 3 litr olmaqla 9 dəfə süd götürdülər. Bidonda neçə litr süd qaldı? 60 litr vardı, bundan işimiz yoxdur. Görək nə qədər götürüblər? 3 litr olmaqla 9 dəfə. 3 vurulsun, 9 bərabərdir neçə edəcək? 27 litr götürdülər. Götürdülər də 27 litr. Nə qədər qaldı? 60 vardı. 27 götürdülər. Çıxırıq 27-ni. Yerdə qaldı neçə? 33. Deməli, cavabımız nə olacaq? 33 litr qalıb ki, bu da A variantında göstərilmişdir. Bu qədər keçirik növbəti çalışmalara. Biraz düşək aşağı.
Növbə çalışma 200, 2-202-də yazışır. 6 metr sətin parça. Aha, parça alır bir dəfə. Və 13 metr yun parçaya 121 manat verdilər. 1 metr yun parçanın qiyməti 7 manat isə 1 metr sətin parçanın neçəyədir? Bilirik ki, yəni ki, bir, burada nədir? Yun parçanın qiyməti məlumdur. 7 manatdır. Və neçə metr alıblar? Neçə metr alıblar? 13 metr yun parça alıblar. 7 manatda nə qədər pul düşəcək? Vururuq 7-ni 13-ə. Bu da bərabər deyiləcək. Eləyəcək 91 manat. Deməli 91 manat veriblər. Nəyə? Yun parçaya. Cəmi 21 manat vermişlər. Bunun 91 manatını yun parçaya veriblər. Qalanın nə qaldı? Sətin parçaya üçün. Görək sətin parçaya üçün nə qədər qalıb? 121-dən çıxarıq 91-i. Bu bərabərdir. Neçə eləyəcək? 30 metr. Deməli 30 metr, 30 metr, 30 manat pul qalıb. 30 manat idi. Hə. 30 manat pulu da 6 metr səthinə veriblər. 30 manat 6 metr səthinə verilibsə, qiymət nə qədər olacaq? Dəyər 30 manat. Miqdar 6. O dəyəri miqdara bölsək qiyməti taparıq ki, bu deyəcək 5. Deməli 1 metr səthin parça neçəyədir? 5 manatadır ki, bu da D variantında göstərilmişdir. Keçək növbəti çalışma 200, 3-203-də nə yazır? Yazır. Ata 8 manat 60 qəpiyə 4 kiloqram alma və 6 kiloqram armud aldı. Almanın 1 kiloqramının qiyməti 50 qəpik olarsa, 1 kiloqram armudun qiyməti neçəyədir? Deməli, almanın 1 kiloqramı bilirik nə qədərdir? 50 qəpikdir. Neçə kiloqram alma alıb? 4 kiloqram alma. Görək, almalara nə qədər pul verib? 4 vurulsun 50 bərabərdir 200 qəpik. Qəpikdən söz gedir, qəpik verib. 200 qəpik. Yəni, ümumi nə qədər? 8 manat 60 qəpik idi ki, bunu da qəpiyə çevirsək, eləcə 860, bir də onu yazmıram. Bundan 200-ün verdi almalara. Nə qədər qaldı armud üçün? Armud idi də. Armud üçün qaldı 660. 660 qəpik qaldı. 660 qəpiyi neçə kiloqram armuda verib? 6 kiloqrama. Hər kiloqramına neçə qəpik düşür? 660 bölünsün 6. Bu da bərabər deyəcək 110 qəpik edir ki, bunu da manata çevirəndə qəp yazaq da burada çaşmayaq. Bu da bərabərdir 1 manat 10 qəpi. Deməli nə oldu? 1 kiloqram armudun qiyməti nə qədədir? 1 manat 10 qəpi harada verilib? A variantında verilmişdir. Deməli cavabımız olacaq A variantı 1 manat 10 qəpi. Keçirik növbəti çalışmaya. Növbəti çalışma sonuncudur. Onsuz da yerdə yoxdur. Bu qədər. 104-də nə yazır? 104-də yazır ki, şagirdlər 360 çiyələk kolu əkməyə qərara aldılar. Yaxşı elədilər. Onlar birinci gün hər cərgədə 26 kol olmaqla 13 cərgə kol əkdilər. Əkilmək üçün neçə kol qaldı? Deməli, cərgələrin sayı məlumdur. 13-dür. Hər cərgədə əkilən kolların sayı da məlumdur. 26. Və cərgələr belədir də. Belə getdi. 13 dənə belə cərgə var. Məsələn, hər cərgədə nə qədərdir? 26 burada, 26 burada, 26 burada. Yəni, 26 gedə-gedə davam elədi. 13 dənə. Biz tapmaq üçün nə qədər kol əkilib? O zaman bir cərgəyə əkilən kolların sayını 26-ını, cərgələrin sayını 13-ə vurarıq. Taparıq ki, nə qədər kol əkilib? 26-ını 13-ə vurarıq. Bu da eləyəcək. Nə qədər eləyir? Deməli, 78. O da 200. 60, 338 eləyir də məncə. 338, səhv olsa onsa cavab çıxmayacaq. 338 kol əkdilər. Deməli, nə qədər əkməlidir? 365 əkməlidir. 365 əkməli idilər. 338-i əkdilər, çıxaq. Əkilməyə nə qədər qaldı? Deməli, 65-dən çıxarıq. 38-i bu deyəcək 27. 27 kol qaldı əkməyə. Var belə cavab? Var, Y variantı. Olmasa belə, siz nə edirsiniz? Tam dəqiq olaraq cavabı tapırsınız ki, ola bilsin ki, mən şifayı hesablayarkən, məsələn ki, ola bilsin E variantı olması, amma olmamış olmaz. Yenə də, ola bilsin ki, şifayı vurarkən, ümumi deyirəm, ya sadəcə bu çalışmadan getmir, siz diqqətli olarsınız. Mən cavabı, məsələn ki, şifayı vurma zamanı yol eyni yol gedəcək. Mütləq bu yolla gedərik. Amma ki, şifayı vurma zamanı hardasa texniki bir qüsur eləyə bilərəm. Diqqətli olmalısınız. Çünki diqqətli olmasa, mən burada məsələn imtihan verdiyimi bilirəmsə, imtihan verirəmsə, mütləq diqqətli olmalıyam. Düzdür,
Mən burada da diqqətli olmalıyam. Amma ki, əsas yolu gedərkən diqqətli olmalıyam. Hesablama zamanı müəyyən qüsurlar olacaq və ona görə də sizdən üzr istəyirəm. Əgər olarsa da siz diqqətli olub bu qüsuru aşkarlaya bilərsiniz və hətta mənə xatırlada da bilərsiniz ki, müəllim, falan yerdə əslində cavab vurarkən falan yeri vurmuşsunuz və yaxud da yolu belə səhv gedə bilərəmsə, olur insan, yəni insan övladının əgər mən insanamsa, deməli mütləq səhvim olacaq. Yəni mən hər şeyi bilirəm deyəcək bir insan yeryüzündə yoxdur. Var, amma ki əslində elə bir insan yoxdur ki, hər şeyi bilsin. Mən hər şeyi bilirəm deyənlər çoxdur. Bu qədər. Burada videonu dayandırıram. Növbəti izahlarda, növbəti səhifələr növbəti izahlarda olacaq.